bütün bədbəxtliklərimiz, yaxşı ağlımız olsa, diqqətimiz olsa, fikirləşsə görərik ki, təqvasızlıqdandır, imansızlıqdandır. Başqa heç bir problemimiz yoxdur. Dünya həmişə qanqadalı olub, həmişə gəldi-gedər olub. Ona fikir vermək lazım deyil. Bu gəldi-gedər dünyada bizi bədbəxt eləyən nədir? Təqvasızlıq, mənəm-mənəmlik, hubbu nəfs, hubbu dünya. O həddə çatdırır vəziyyəti. İnsan özünü zəhərləməklə kifayətlənmir, başqasını da zəhərləyir. Başqalarını zəhərləməyin ən murdar yollarından biri araq satmaqdır, pivə satmaqdır, konyak satmaqdır, şampan satmaqdır, likör satmaqdır, zibil satmaqdır, nəcis satmaqdır. Bilirsiniz, İslam alimlərinin ən nəhənglərindən biri Muhyiddin İbn Ərəbi Əl-Əndəlusi olub. İndiki Andalusiya deyilən yer var İspaniyada. Bəli, İslamın ən böyük irfan alimlərindən biri, bəlkə də ən nəhəngi İspaniyalı olub. Əcəb, İspaniya müsəlman olub. Elə müsəlman olub ki, ən böyük alimlərimizdən biri oradan çıxıb. İndi irfanı nəzərə oxuyan bir alim, Muhyiddin İbn Ərəbinin irfanını oxumasa, onun tələbəsi İbn Farizin irfanını oxumasa, deyər ki, irfanı bu adam bilmir də, yaxşı bilmir, İbn Ərəbini oxumayıb. Haralıdır? İspaniyalı. Axı, İspaniya hara, İslam hara? Bilirsiniz, bugün biz niyə deyə bilirik İspaniya hara, İslam hara? Bunu araq elədi. İngilislər İspaniyanı araqla doldurdular, gənclərini elədilər əyyaş, sərxoş. İspaniya çevrildi, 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 oldu bu gündə. O, kətçilərin dilində desə, damasın bir dənə müsəlman tapı olmur indi orada. Necə elədi? Bir gənc ki, sərxoş ola, o nə bilir mən müsəlmanam ya xristiyanım? Bir gəncin ki, ağlı şüşədə ola, o nə bilir mən hansı dindəyəm? Bugün araq içmək şəriətlə haramdır. Bunun bir neçə fəlsəfəsi var haramlığının. Ümumiyyətlə, bir nəfər durub araq içməyin, araq simvolik mənada deyirəm də, o zibil hamısının içində gedir, şərab, spirtli içki. Bugün spirtli içki içməyin haramlığının səbəbini bir nəfər soruşsa, ona sadəcə bilmək lazımdır ki, bunun başı oynayıb yerindən. Xəstədir. Şərabın qadağan olmasının səbəbini sən Quranla niyə soruşursan? Sən mənə o səbəbi soruşma ki, şərab niyə haramdır? Sən mənə bir dənə səbəb göstər, şərab halal olsun. Bir dənə tip qalibi göstər, şərabı halal bilsin. Bir dənə din alimi göstər, spirtli içkini halal bilsin. Bir dənə siyasətçi göstər, spirtli içkini tərifləsin. Bir nəfəri göstərsə, bir dənə alim göstər. Bir nəfər ağıllı adam göstər, sən gəl soruşsan, şərab niyə haramdır? Açıq aşkar sənin hiləgərliyin, məkrin, hoqqabazlığındır da. Şərabın haramlığını yox, halallığını sübut etmək qeyri mümkündür. Şərab içmək, bilirsiniz, İslam dini olmasaydı, biz murdar təmiz bilməzdik. Möminlər, bugün xristiyan qardaşlarımız ki, İslamdan xəbərsizdirlər, Yahudi qardaşlarımız ki, İslamdan xəbərsizdirlər, bütpərəst qardaşlarımız ki, İslamdan xəbərsizdirlər, uşaqları yerini batıranda oranı silirlər, daha yumurlar, bilirsiniz niyə? Çünki murdar bilmirlər. İslam deyib o murdardır. Əllərini qanıyanda qanı ağızlarına soxulur, udurlar. Çünki murdar bilmirlər. İslam deyib qan murdardır. Siz elə bilməyin ki, elə 11 dənə nəcis şey ki var, elə bütün dünyada bunlar murdardır. Yox, hamısını İslam deyib. Donuz əti yeyirlər, İslam deyib donuz əti murdardır. İt əti yeyirlər, İslam deyib it əti murdardır. Onlar bilmirlər ki, 11 dənə nəcisdən biri də şərabdır. O adam ki, şərabı içir, başa düşsün. Ona görə haramdır ki, bir, nəcis içir, tuvalet içir, murdar içir.
Gəlib soruşurlar ki, o adam şərab içir. Mən onunla görüşüm, uzaqlaşım. Şərən haram deyil ki. Dini baxımdan haram deyil. Amma bax öz ruhiyyəvə. Üzr istəyirəm ifadəmə görə dönə-dönə. Əgər tualet məmulatlarını yiyib içən adamla uzaqlaşa bilirsənsə, şərab içəndən də uzaqlaş. Uzaqlaşa bilmirsən, ondan da uzaqlaşma. Və mən iddia edirəm, bircə nəfər gəlsin desin ki, araq tualetdəkilərdən fərqlidir. Gəlsin, subut eləsin mənə dini baxımdan. Yəni o insanlar, o müsəlmanlar ki, bugün dükanlarda şərab satırlar. Çox qəribə vəziyyətdir. Tualet məmulatları doldurulur, şişə satırlar. Və cəmaqdan bir yer alır. Ay qardaş, niyə şərab satırsan? Deyir, ona görə ki, başqa şeyləri bu müsəlmanlar yaxşı almırlar. Nəcis yaxşı gedir. Bizim mağazalarda nəcis qəşən pula gedir. Çörək 30 köpük, nəcis 5 manat. Həmin o adamı desin ki, bu çörək, adə, tapdalama çörəyi, gözün çıxar. Amma çörək 30 köpük, nəcis 5 manat. Siz elə bir çörək növü tapa bilməzsiniz ki, məsələn 40 il bundan qabağın olsun, 7 il bundan qabağın olsun, olsun məsələn 10.000 dollara. Amma mən gedək internet saytlarında sizə göstərirəm, şərab var Gürcüstanda, nəcis var, nəcis. 10.000 dollara, 15.000 dollara. Ümumiyyətlə, imkanda adamların belə bir xasiyyəti var, bir-birlərinə nəcis hədiyə göndərirlər. 7 illik nəcis saxlamışam, onu sənə hədiyə göndərirəm. 7 ildir bu nədisi göz bəbəyi kimi qoruyuram. Nədisin qiymətinə baxın. İndi müsəlman gəncə, nə deyim mən? Deyim imanlı ol, əşi o nə bilir iman nədir? Onun başı qarışıb ya şərəbə, ya narkotikaya. Onun başı qarışıb ancaq bu ikisinə. Başqa nə bilir bu? Gənclər, psixologlar bunu deyirlər, gənc insan tez həqiqəti qavrayır. İndi burada bu qədər gənc olmalı deyildi ki, bütün maçlar, bütün bilgə, bütün nardaran burada olmalı idi. Bilirsiniz niyə burada deyirlər? Başları qarışıb, ya şərab içirlər, ya şərab satırlar. Şərabdan qazanılan pullar haramdır. Uşağa da yedizdirirsən haramdır. Böyüyə də yedizdirirsən haramdır. Onun xumsu da yoxdur. Lap belə onun hamısını tullanmalısın o tərəfə. Ya da deməlisən ki, cənab müstəhid, icazə ver bu haram pulları verin filan yoxsula. O da deyir ki, yox, qoy əvvəlcə İmam-ı Zaman adından bunu səndən qəbul eləyim. Ki bu haram pul olmasın artıq. Ya bu zibili qazanmışsan, neyini yandıraq? Yox. İndi al, apar verdim yoxsullara. Ancaq çarəsi budur. Mənim eşitdiyimə görə bəzi həd ziyarətində olmuş Ləbbeyk Allahümmə Ləbbeyk deyən ilahi nə əmr eləyirsən qulluq eləyirəm deyən hacılarımız da şərab satırlar. Nə gözəl. Nəcisin nüfuzuna bax. Hacıya da təsir edir. Əgər bugün bir müsəlman bilsə ki, mən həmin hacıya öz nifrətimi bir yolla bildirsəm ki, o şərabdan uzaq qaçsın, buradakıların hər birinə vacibdir o nifrəti bildirsin. Əgər bilsə ki, o hacıya desəm ki, bundan sonra məsələn Əbəlfəz ağa məstinin bütün möminləri gəlib səndən alver eləyəcək, bir şərtdən ki, şərabı çıxart dükanından. Bunların hamısına, sizlərin hamısına vacibdir, bunu desin ona. Bir yolla həll eləmək lazımdır. Şərab məşhur olan yerdə iman olmaz. Bu təbiidir, bunu mən izah eləməli deyiləm. Şərabın ilk vurduğu zərbə nöqtəsi ağıl olur. Ağıl olmayan adama sən nədən danışacaqsan? Ağıldan. O məşhur bir əhvalat var, deyir, biri uzanmışdı, su içirdi, biri ona dedi ki, qardaş, uzanan yerdə su içmə, ağlın başından çıxar. Dedi, ağlı nədir? Dedi, heç nə suyu iç. O şərab içmiş adama sən nədən danışacaqsan? İmandan, dindən, əxlaqdan? Bunun əxlaqı şüşədə, bunun imanı şüşədə. Necə ki, Əbu Süfyan deyirdi, mənim şəxsiyyətim, heysiyyətim, qürurum, dəvələrimin belindədir, yüklərindədir, şərab satanın da imanı, qururu, şəxsiyyəti şüşələrdədir. Həyasız, həyasız şərab satandan sonra onun pulu ilə həccə edirlər. Həyasız, həyasız verib yoxsulların, balaların zəhərləyirlər ki, mən buna kömək edirəm, ailə saxlayıram, dəyisin ailə saxlamaq sənin başıma. Zəhərləyirsən cəmatı, o ac qalsa ondan 1000 dəfə yaxşıdır. Quru soğan çörək yesə ondan 1000 dəfə yaxşıdır.
Çıxarmaq lazımdır bu zilzibili həyatımızdan. Buna din də dəstəkdi. Buna Azərbaycan xalqı da dəstəkdi. Azərbaycan dövləti də dəstəkdi. Azərbaycan polisi də dəstəkdi. Siz gedib şərab satanı desiniz şərab satma, heç kəs cəsət deməz. Əksinə, xeyrimizə çalışarlar. Mümkün olan hər bir vasitə ilə şərabçılığa qarşı çıxmaq lazımdır. Dövlət də bu xalqın istəyinə baxır. Görür, bu xalq nə istəyir? Şərab içmək istəyir, şərab verir. Bu xalq desə şərab içmək istəmirə, verməyəcək. Rusiyanın bütün dükanlarında gecə saat 10-dan sonra şərab piştaxtalarına krest çəkilir, xat çəkilir. Parçadan. Yəni saat 10-dan sonra şərab satışı qadağandır. Hələ bu rusdur, xristiyandır. Hələ bunun güya keşişləri deyib ki, sizə içmək olar güya. Özlərindən çıxardıb salıblar Bibliyaya, İncilə. Rus rusluğu ilə gecə saat 10-dan sonra içilməsi qadağan eləyib. Müsəlman nə eləməlidir? Soruşur Rusa gedənlərdən, bütün dükanlarda. Axşam saat 10-dan sonra şərab almaq olmaz. Spirtlikçi almaq olmaz. Ləğv eləmək lazımdır bunları. Bunlar bizim həyatımızı zəhərləyir. O hazını, o müsəlmanı, o namaz qılanı qılmayanı utandırmaq lazımdır ki, öl yerə gir, adam nəcisdən pul qazanıb balasını yedizdirməz. Onlar cəmaatin içindən çıxmağa utanmalıdırlar. Xəcalət çəkməlidirlər. Biz başlasaq yavaş-yavaş kütləliləşər. Azərbaycan heç olmasa şeytanın bu heyləsindən xilas olar. Toylarda şərəfli adamların tənqid eləmək lazımdır onları. Çəkindirmək lazımdır. Şərab verməyən toylara dəstək verməlisiniz, deməməlisiniz nəyimə lazım. Deməyin bu sözləri. Gördüyünüz biri şərab vermir, toy eləyir, mümkün qədər kömək eləyin, dəstək olun. Qoy görsün, şərabsızlıqda bərəkət var, nəfisliliyidə yox. Allah bizləri öz bəlamızdan qorusun. Allah bizim dinimizi bizim bəlamızdan qorusun. Allah da Allah şərab satan, şərab içən müsəlmanlara az da olsa alır versin inşallah. Əvvullah, neşşeytanirracim. Bismillahirrahmanirrahim. Qulhuvallahu ahad, Allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən ahad. Sadaqallahu ləzim. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.